Məzahir dediniz ki, bacısının oğludur. İbrahim Qazaxıstandan gəldikdən sonra gəlir bütün deməli ağaclara qədər hər şey doğruyu şum eləyir həyətdə. Niyə? Ay xanım, o onların özünün ailə problemidir. Onunla bu məclisə nə, bu millətə nə, bu xalqa nə? Mən deyim nə? Özü anası ilə, qardaşı ilə, bayısı ilə. Anası ilə niyə? Buyurun eşidirik sizi. Bir dəqiqə, anonimlik qorunur, ad çəkilmi. Bunun anasına onun nə dəlaləti var? Bircə dəqiqə, indi cəzə verirsiniz, danışsınız. Buyurun. Mən böyük də dalaşıram. Bir dəqiqə. Xaş eyrəm, bir dəqiqə məqbulaq asın. İndi bunu burada müzakirə edəməsin. Mübariz bəy, sizlendir, sizlendir. Mübariz bəy. Mən sizə bir sual verdim. Bir saniyə, xayiş edirəm, bir dəqiqə. Anonimliyi qoruyun, adı çəkməyin, heç nə deməyin. Xayiş edirəm. Onda mənimlə danışmıram. Yox, qoy sözünü desin də. Bir dəqiqə. Mən olanları deyirəm, sən mənə cavab verə bilmirsən. Sənə birinci sual verdim ki, bu kətdə günəşin tapılması ilə əlaqədər. Yox, siz kimliyi qoyun kənara, görün. Bir dəqiqə, icazə verin. Buyurun, buyurun. Bir saniyə, yox, narahat olmayın. İcazə verirsiniz mi? Buyurun, buyurun. Eşsiz mən, birinci o suala cavab verə bilmədiniz, haqsızlığı, yəni onu biz ailəsi, qalçısı, qardaşı bilmədi. Bunun bir dənə sizə haradan xəbər çatdı ki, günəşdən bir xəbər çıxıb. Xahiş edirəm, birinci bu, ikinci qalçım, nəyə görə mən sizə xoş qədəm xanım, onun qardaşı İbrahim. Bacıoğlu İbrahim, Alma xalanın oğlu. İbrahim nəyə görə mən sizə açıqlayayım ki, o qapını təmizlətdi. Niyə təmizlətdi? Ona görə ki, həmən sizin bu studiyada oturan o müəllif bəy. Müəllif bəy kiçik yaşlarından müəllif bəyi Dursunalı ki uşaqlığa götürüb. Bəli. Uşaqlığa götürdükdən 18 yaşını tamam etdikdən sonra həmən müəllif əskəriyə gedir 18 yaşında. Əskərlikdən qayıtmır. Əskərlikdən qayıtmadı, həmən Dursunalı ki gedir başqa, onlar öldükdülərə həmin bir başqa insanı, həmən o görgən o qızın atasını götürürlər. Elşad. Bəli. Gedirlər o qızın atasını götürürlər. Ondan bir xeylaq keçdikdən sonra bu müəllif qayıdır, gəlir Azərbaycana. Gələn kimi həmin Dursunalı kişinin evinə gedir. Gedməlidir də, buyurdu bu onu kişi, yəni hara gedəcəkdir? Bu kişi deyir ki, mən sizi gəlmədiyim, bizim uşağımız da var, get. Bu kişini onlar qəbul eləmirlər. Bu Dursunalı ki, müəllifi qəbul eləmirlər. Yox, onu mənə müəllif danışmışdı, amma elə danışmayıb. Müəllif deyir ki, mən əskərliyə gedəndə Dursunalı ilə görüşməmişdim deyə. Mənə məclis olub, yola salıblar əskəriyə. Ata ilə görüşməmişəm. Yaxşı, bugünkü, yəni ondan sonra bunların arasında bir şey üçün müəllif büyükü günü, bax belə, həmin həyətdə yaşayır. O həyəti İbrahim Qazaxıstandan döndükdən sonra niyə təmizlədi? Niyə o ağaçlar qırıldı? İbrahim ona görə ki, təmizlədi ki, bu hadisəni İbrahimin, özü İbrahim yaxşı oğlan olub, pastanı gözümüzün qabağında belə... Sözümə, sualıma cavab edin. Canlı oğlan olub, belə xarş edirəm. Canlı oğlan, idmançı oğlan. Həmin bu müəllif öz bacısı oğlu İbrahimə həmin ailəni öldürdü. Necə, hansı ailəni? Elşadı? Yəni ki... Rübabəni və Gönçəni. Gəlin, necə... Müəllifini öldürtdürsün ki, İbrahim. Öldürür, söz öldürər. Ailəsi, o müəllifin onda elə bir həmən İbrahim bunlar içində biraz gözə görkəmdir. Bizə gözə görkən nə mənada gözə... Həmən insanı öldürdü. Sonra apardılar həmən İbrahimi Qazaxıstana. Sir batmaq üçün Qazaxıstanda onun başına bir oyun gətirir. Bir nə elədilərsə, İbrahim ingələ, pis gündə gəldi burada öldü. Həm yaşıda İbrahim bizə onu demirdi ki, nəyə görə? Deyirdi, adam, bu dayılarım, bu almanın qardaşı, anamın qardaşı, bu zəni məni bura yığıblar. Onların hamısını qovdu, çarptı oradan. Buldu o zəni, qoydu, başladı, həyət də söhdü. Yəni, bu hadisiyə görə o oranı dağıtdı. Məzahirlə İbrahimin ikisinin mi bu işdə əli var idi yəni? Ən bir yerdə İbrahim öldürüb, onu da elətdirən müəllif olur. Bunu mən sizə 100-100 deyirəm. Ona görə ki, deyir ki, mənə o həyət lazım deyir, yenidən qayıdıb gedib o həyətdə oturmuşsan, xeyirdimi sən həmən Alı kəndində gedib o həyətdə oturmuşsan? Deyir, niyə gedib o həyətdə oturmuşsan, o həyət sənə lazım deyir? Mən onu neçə dəfə demişəm, mən oru harcı olub yayda, mən gəlmişəm, özlərə aparıblar mən. Bir dəqiqə müəllif nə deyir, bircə deyir. Bir dəqiqə mübariz. Mən təsadüfən öz Dalpoz kəndində deyirim, Dalpoz kəndində. Mübariz imkan ver biz müəllifi dinləyək. Qazaxıstandan gəlmiş ki, gedəsi vaxtı mıydı? O olub hadisədən, bu hadisədən 4-5 ay sonradan danışıram. Amən, o acan bunlar sökürlər, dağdırlar, cəhənnəmə də aparsınlar. Mübariz icazə verirsənmi biz efirin vaxtı gedir müəllif? Ucaq qalıb divarda bir dənə pasımıq.
Sen apardılar ora. Gəlib öz dayısı. Kəndin ispalkomu, al kəndiyin. Dayısı başda yaşayırdı. Aha. Gəlib oradan qonşular. Neysə de sen aparıb qoydular ora. Ata qoymur, bu qoymur. Getmə. Üstüvə şər atacaqlar. Getmə xarabadır. Orada... Bir nəfər dedi ki, evdə sən deyimsən, tolada sən deyimsən. Mən çox əziyyətim var orada. Get ora. Niyə xaraba, nəyə görə xaraba qalsın? Xarabanı qorumağa getmişəm. Bu da sonsuz olmaz. 30 il qorumuşam, bu da mənim haqqım. 20 ildə ondan qabaq becərmişəm oranı. Mən abadlaşdırmışam. Bu mənəm. Bu mənəm. İndi yani bunu məndən məcbur... bunu məndən almağı, bunu məndən almağın Hasan yolunu tapdılar. Belə almırlar da adamla. Yox ki, mən sənə o gün dedim ki, ver də açarları. Dində açarı gəlində yolda itirmişəm. Mən nə qarım indi? Gərək dublikatını çıxartdırım. Xahiş edirəm, getsin bizim əməkdaşımız Göyçayda ora bir dənə açarı, düzəlsin açarı getsin. Gəlsin, nə aparsın, nəyə orada? Bir dənə elementar bir şey deyim. İki, itirdiyin açarın dublikatını necə çıxarırsan? Ömründə çoranın açarıdır. Hə, evdə yenə var. Yəni, açarı indi verəcək. Açarı tap verəcək sabına. Hanı verin? Bir dənə çıxacaq, açar çıxacaq yerindən. Yəni, qoy versin də açarı. Yoxdur, yoxdur, valla yoxdur.